mərkəzi insanlar, vətəndaşlarımızı ictimai işlərə cəlb edirlər və düşünürəm ki, bu çox təqdirə layiq bir haldır. Dost mərkəzinin fəaliyyəti isə tez-tez də bizim televiziyamızın eləcə də telesəhərin efirində qabardılır və görək bu ictimai işlər nələrdən ibarətdir? İctimai işlər nələrdən ibarətdir və orada qoyulan tələblər hansılardır? Həm də karantin şərtlərində olan dezinfeksiya işləri önəmlidir və bu zaman ictimai işlərə cəlb olunan işçilərin tələbləri hansılardır? Bu barədə Samir araşdırıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost İş Mərkəzi vasitəsilə 37 min ödənişli ictimai işçidən başqa son bir həftədə əlavə 17 minə qədər şəxs əmək müqabiləsi əsasında ödənişli ictimai işlərə cəlb olunub. Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin Dost İş Mərkəzi tərəfindən icra olunan layihədə insanlar park və ictimai yerlərin yaşıllaşdırılmasında, həmçinin abadlıq və digər sahələrə cəlb olunmaqla haqqı ödənilən iş yerləri ilə təmin olunacaqlar. Yeni yaradılan ictimai iş yerlərinə həm də dezinfeksiya işlərinin aparılması, sosial xidmətlərin göstərilməsi, parklara qulluq və s. daxildir. Bu imkandan yararlanmaq istəyənlər üçün olan tələblərə gəlincə isə... İşə qəbul olunmaq üçün ilkin peşə hazırlığı tələb olunmur. Yalnız vətəndaş yaşadığı ərazi üzrə məşğulluq mərkəzinə müraciət edərək işsiz kimi qeydiyyata düşməlidir. Daha sonra müvafiq məşğulluq mərkəzinin göndərişi əsasında Dost İş Mərkəzində əmək müqaviləsi rəsmiləşdirilir və bu barədə yerli icra hakimiyyəti orqanlarına məlumat verilir ki, həmin şəxsləri ictimai işlərə cəlb etsinlər. Karantin günlərində isə Dost İş Mərkəzlərinə getmədən də qeydiyyatdan keçmək mümkündür. Vətəndaşlar karantin rejiminə uyğun olaraq onlayn qaydada da məşğulluq mərkəzlərinə müraciət edə bilərlər. Müraciət etməsi üçün Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmi internet səhifəsinə daxil olaraq oradan keçid edə bilərlər. Yaradılan şəraitdən təkcə Bakıda yox, bölgələrimizdə yaşayan vətəndaşlar da yararlana bilərlər. Əlaqədar qurum yaxın gələcəkdə ictimai işlərə cəlb olunanların sayının daha da artırılmasını planlaşdırır. Samir Oruç, Emin Tağıyev, Fərid Ələkbərli, Tele Səhər.